Moskvada MDB hökumət başçılarının şurasının iclası keçirilib. İclasda Azərbaycanın baş naziri Əli Əsədov iştirak edib. Skolkovo Texnoparkında keçirilən iclasda MDB hökumət başçıları iqtisadi və humanitar sahələrdə qarşılıqlı fəaliyyətin aktual məsələlərini müzakirə ediblər. Əvvəlcə məhdud tərkibdə, daha sonra isə geniş formatda toplantılar keçirilib. Görüş iştirakçıları cəmiyyətin rəqəmsal inkişafı sayəsində əməkdaşlıq konsepsiyasını və onun həyata keçirilməsinə dair tədbirlər planını qəbul ediblər. Konsepsiya və plan MDB dövlətlərində iqtisadiyyatın rəqabət qabiliyyətliyinin, ölkələrin iqtisadi inkişafı, əhalinin rifah halının və həyat keyfiyyətinin artırılmasında başlıca rol oynayan rəqəmsal inkişaf üçün lazımi şəraitin yaradılmasına imkan verəcək. İclasda MDB ölkələrinin informasiya təhlükəsizliyinin təmin edilməsi strategiyası haqqında qərar da qəbul edilib. Strategiya siyasi, iqtisadi, elmi-texniki, sosial, hərbi, ekoloji sahələrdə mövcud təhdidlər şəraitində MDB ölkələrinin informasiya təhlükəsizliyi istiqamətində əməkdaşlığın səmərəliliyinin artırılmasına, səylərin birləşdirilməsinə yönəlib. Hökumət başçıları bu il şuraya sədrlik edən Türkmenistanın fəaliyyətinin yüksək qiymətləndirilib. İclasda iqtisadi, xüsusilə nəqliyyat sahəsində əməkdaşlıqla bağlı təkliflər səsləndirilib. MDB ölkələrindən iqtisadi sahədə, xüsusilə də nəqliyyat sahəsində konkret layihələrin icrası ilə bağlı təkliflər gəlir. MDB ərazisindən keçən nəqliyyat dəhlizlərinin genişləndirilməsi və yenilərinin yaradılması nəzərdə tutulur. MDB ölkələrindən keçən ticarət yollarının bir kəmər bir yol yaxud böyük ipək yoluna inteqrasiyada biz maraqlıyıq. Bunda həm Rusiya. Bunlar barədə məhdud formatda görüşdə müzakirələr aparıldı. Özünüz də gördünüz ki, məhdud tərkibdə görüş nəzərdə tutulandan daha uzun oldu. Bir saat nəzərdə tutulduğu halda bir saat yarım çəkdi. Planirovalosu v teçeni 1 часа završit, no ono prodlilos 1,5 часа. Sergey Lebedev bildirib ki, hökumət başçıları çox açıq və səmimi müzakirələr aparıblar. MDB hökumət başçıları MDB anti-inhisar orqanlarının fəaliyyətinin əsas istiqamətləri 2019-2024-cü illərdə radio naviqasiyanın inkişafı, 1979-1989-cu illərdə Əfqanistan müharibəsində itkin düşmüş hərbçilərin axtarışı, MDB ölkələrinin oyunları və bir çox digər saziş və qərarlar imzalayıblar. Toplantı çərçivəsində Azərbaycan baş naziri Əli Əsədovun Rusiyalı həmkarı Dmitri Medvedev arasında görüş baş tutub. Dmitri Medvedev Əli Əsədovu Azərbaycanın baş naziri təyin olması münasibəti ilə təbrik edib. Bildirib ki, Azərbaycan həmişə Rusiya tərəfinin dəstək və köməyinə ümid bəsləyə bilər. Görüşdə Rusiya ilə Azərbaycan arasında ticarət dövriyyəsinin artdığı qeyd olunub. Qeyd edək ki, MDB dövlət başçılarının növbəti toplantısının gələn ilin mayında Daşkənddə keçirilməsi qərarı alınıb.